Məsələn, demədi kimi hakimiyyətə gətirəcəklər, necə yəni tutaq ki, Zelenskini hakimiyyətdən necə uzaqlaşdıracaqlar. Zelenskini hakimiyyətdən uzaqlaşdırmaq üçün Rus qoşunu gəlib oturmalı Kiyevin düz ortasında. Rusiya provokasiyalarını davam etdirərək Ukraynada hakimiyyət dəyişikliklərinə hazırlaşır. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı politoloq Kamal Əliyev deyib. Politoloq Rusiyanın bu çevriliş planı üçün artıq 4 namizədinin belə hazır olduğunu bildirib. Antony Blinken'ın, dövlət katibinin bir fikri var idi ki, Rusiya provokasiyalarını davam etdirəcək, müxtəlif yenə də agitasiya provokasiyalara, yəni oradakı etnik ruslara və s. və laxır hücumlar təşkil edəcək və bunu biz gözləyirik, bunu bir gözləyirik və orada xüsusilə bir cümlə mənim diqqətimi çəkdi. Rusiya Ukraynada hakimiyyət dəyişikliyinə hazırlaşır və belə bir niyyəti var. Bu çox ciddi məsələ. Bu fikir verin. Bu elə bir plandır ki, o bayaq dediyim, o false flag, saxta bayraqdan başladı. Sonra Blinken bunu davam etdi, ABK mediyası başladı. Blinken rəsmi şəxs bunu bəyan elədi. Belə bir hadisənin gözlənilir, hakimiyyət dəyişikliyi. Amma bu üstü örtülü dedi. Məsələn, demədi kimi hakimiyyətə gətirəcəklər, necə yəni tutaq ki, Zelenskini hakimiyyətdən necə uzaqlaşdıracaqlar. Zelenskini hakimiyyətdən uzaqlaşdırmaq üçün Rus qoşunu gəlib oturmalı Kiyevin düz ortasında, mərkəzində. Prezident aparatını, ümumiyyətlə Ali Radanı, bütövlükdə dövlət strukturlarının funksionallığını iflis vəziyyətinə salıb, hakimiyyəti dəyişməlidir, sonra hansısa puppet, kukla bir siyasətçini gətirib otuzdurmalı Ukraynanın başında. Bu ikinci. Üçüncünü isə Böyük Britaniyanın Xarici İşlər Nazirliyi, orada Foreign Office adlanır, Xarici İşlər Nazirliyinin bir açıqlaması oldu. Hətta nazir özü də xanımdır, orada Böyük Britaniyanın Xarici İşlər Naziri. O da açıqladı, artıq o biraz da irəli getdi. Yəni Blinkenin iddialarını biraz da genişləndirdi. Blinken deyirdi ki, Rusiya hücum edib, iqtidar dəyişikliyinə nail olmaq istəyir. Böyük Britaniya isə bu məsələni biraz da dərinlə, təfərrüatdan gedib, açıqladı ki, hətta namizədləri də artıq hazırdır. Hazırdır, burada 3-4 nəfər. Bəli, 3-4 nəfər namizəd var. İndi bu namizədlərin bir neçəsi ümumiyyətlə Ukrayna ərazisində bu dəqiqə yaşamır. Yəni, amma Ukrayna ərazisində yaşayan namizədlərdən biri Yevgeni Murayevdir. Gənc bir siyasətçidir. Onun bir siyasi partiyası da var. Yəni, bunu Ukrayna cəmiyyətində eyni zamanda bir media maqnatdır. Onun bir naş kanalı var, Ukraynada yayınlanır. Bir məna olaraq Rusiyanın maraqlarını müdafiə edən Rus yönümlü bir televiziya kanalıdır. Hətta o Yevgeni Murayev. Yevgeni Murayev adında belə bir gənc bir figurdur, siyasətçidir. 2019-cu ildə biz o Ukraynada seçkilərə qatıldı. Ali Radaya parlament seçkilərinə. Orada bir seçki 5%-li bir bariyeri var. Onu keçə bilmədi və beləliklə parlamentin xaricində qaldı. Namizədlərdən biri budur. İkinci namizəd Azarovdur. Bu bəli, bu bəli, bəli. İkinci namizəd Azarovdur. Bu kimdir bu? Bu 2014-cü ildə inqilab nəticəsində keçmiş prezident başqa bir Rus yönümlü prezident Yanukovic, Viktor Yanukovic Rusiyaya qaçdı. Yanukovicin vaxtında baş nazir işləmiş Azarov. O da namizədlərdən biridir. Digər namizəd Arbuzov var. O da Yanukovicin vaxtında, Yanukovic prezident idi. Yanukovicin vaxtında Azarov baş nazir olanda onun müavinləri var idi. Onlardan biri Arbuzov idi. Kulyayev var, digər bir namizəd. Və Svetkovic var. Və 3-4 namizəd var və bunları tutaq ki, Rusiya sabah hücum edib Ukraynanı işğal etsə, əgər bu plan baş versə, bu Ukrayna ümumiyyətlə böyük bir ölkədir. Təbii ki, bu ölkəni mütləq müvəqqəti də olsun, Putin orada mütləq bir özünü bir kukla rejimini yaratmalıdır. Yəni necə olacaq bu? Yəni keçid dövrü üçün, yəni mən ümumiyyətlə arzulamıram Ukraynada müharibə olsun, Ukrayna işğal olsun. Biz ən pis variantı nəzərə alaq, ən pis varianta hazırlıqlı bilək özümüzü və belə bir 4-5 nəfərdən tamamilə Rusiyaya bağlı, Rusiyanın dəstəyi ilə, Rusiya xüsusi xidmət orqanlarının nəzarətində olan bu şəxslərin Ukraynada bir keçici hökumət, müvəqqəti hökumət qurmaq planında iştirak edəcəkləri deyilir.